Azərbaycan Səhiyyə Nazirliyinin təşəbbüsü ilə Respublika Klinik Xəstəxanasında Respublika Endokrinoloji Mərkəzi və İctimai Təşkilat olan Azərbaycan Diabet Liqası tərəfindən Beynəlxalq Diabet Günü nəsr edilən tədbir keçirilib. Tədbir iki hissədən ibarət olub. Belə ki, saat 9-dan 10:30-a dək tədbirdə iştirak edənlər skrining müayinəsindən keçiblər. Saat 11-də Diabet Günü ilə bağlı elmi praktik konferans başlayıb. Konferansda Respublika Endokrinoloji Mərkəzinin baş həkimi Telman İbadov və direktoru Yusif İsimzadə, direktor müavini Babək Salik, Azərbaycan Diabet Liqasının sədri Yeganə Sultanova və başqaları iştirak ediblər. Konfransa çıxış edən Respublika Endokrinoloji Mərkəzinin direktor müavini Babək Salik şəkərdə diabet xəstəsinə 30 yaşında rast gəlindiyini bildirib. Diqqətə çatdırılıb ki, Azərbaycanda hazırda 212577 şəkərli diabet xəstəsi rəsmi qeydiyyatdadır. Xəstələrdən 28924 nəfəri birinci tip, 183653 nəfər isə ikinci tipdir. Birinci tip şəkərli diabet xəstələri arasında 1150 nəfərini məhz uşaqlar təşkil edir. Onların 99% insulindən asılı formadadır. Qeyd olun ki, dünyada hər 11 nəfərdən biri şəkərli diabet xəstəsidir. Bu rəqəm 2040-cı ilə qədər hər 10 nəfərə düşəcək. 6 saniyədən bir xəstə şəkərli diabetin fəsadlarından vəfat edir. İnsanlar arasında konkret olaraq Respublika Klinik Xəstəxanasının işçiləri, tibb işçiləri arasında skrining aparırıq. Yəni diabetin nə qədər meyillik var, diabet riski nə qədərdir, bunu müəyyənləşdirmək üçün. Bu çox vacib bir mərhələdir. Biz də burada onu göstəririk. Bunun davamı olaraq Respublika Endokrinoloji Mərkəzdə ayın 12-si və 14-ü bu tədbiri davam elətdirəcək. Bu tədbirin əsas mahiyyəti ilk olaraq yəni şəkərli xəstələr arasında maarifləndirmənin aparılması. Həmçində bugünkü tədbirimizdə biz demək olar ki, bir çox bölgələrdən olan həkimlərimizi dəvət eləmişik. Elmi konferans təşkil eləmişik ki, həkimlər arasında da bu elmi konferansların nəticəsində tibbi biliklərin artırılmasıdır. Qeyd edək ki, 1991-ci ildən Beynəlxalq Diabet Federasiyasının və Ümumdünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə tədqiqatçı alim Fredrik Bantingin 14 noyabr doğum günü diabet günü kimi qeyd olunur. Cabir Məmmədov, Ceyran Əsgərqızı, Cəlil Rəcəbli, Səs TV.